görünmedim bir kimseye. Çetin. Çetin mende tapım seni. Kanadım yok uçum göğe. Göğüsünde tapım seni. Bir buludun üstünde mi? Göğe kalkan tüstüde mi? Məscidde mi? Kilsede mi? Hansı dində tapım səni? Mən bu Allahsız ölkədə azmışam. Azmışam yolu bəlkə də. Hansı dalanda, döngədə, hansı tində tapım səni? Kim bilir necəsən? Necə? Kim bilir bəlkə, bəlkə bu gecə sən idin qapımdan keçən. Tanımadı qapım səni.